Biz haqlı olaraq fəxr edirik ki, məhz Azərbaycan xalqı müsəlman aləmində ilk demokratik respublikanın yaradılmasının müəllifi olub. Bu, onu göstərir ki, xalqımız çox mütərəqqi xalqdır. Prezident İlham Əliyev 28 may Respublika günü münasibətilə keçirilən rəsmi qəbulda belə deyib. Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasını tarixi hadisə adlandıran dövlət başçısı bildirib ki, Cümhuriyyətin ömrü uzun olmasa da 23 ay ərzində çox böyük işlər görə bilib. Dövlət bayrağı Azərbaycan vətəndaşlığı təsis edilmişdir. Milli ordu yaradılmışdır və Qafqaz İslam ordusu ilə birlikdə Bakını işğalçılardan azad etmişdir. Bakı Dövlət Universiteti yaradılmışdır. Bunu göstərir ki, təhsilə çox böyük diqqət göstərilirdir. 200-dən çox qanun qəbul edilmişdir. Onların arasında qadınlara səs vermə hüququ qanunu qəbul edilmişdir. Yəni, bütün bu addımlar və digər addımlar onu göstərir ki, Azərbaycan Xalq Cümhuriyyətinin qurucuları ölkəmiz üçün, xalqımız üçün çox böyük işlər görmüşdür. Azərbaycan dövləti və xalqı Azərbaycan Xalq Cümhuriyyətinin qurucularının xatirəsini əziz tutur. Onların xatirəsi bizim qəlbimizdə yaşayır. Bir neçə il bundan əvvəl mənim sərəncamımla Bakı şəhərinin mərkəzində Azərbaycan Xalq Cümhuriyyətinin şərəfinə abidə ucaldılmışdır. Keçən il isə Azərbaycanda Azərbaycan Xalq Cümhuriyyəti ili elan edilmişdir. Azərbaycan Xalq Cümhuriyyətinin 23 aydan sonra süqut etməsi onu göstərir ki, müstəqilliyi saxlamaq onu əldə etməkdən daha çətin işdir. Deyən dövlət başçısı bildirib ki, 1918-ci ildə qaldırılmış bayraq 1920-ci ildə indirilib. Ondan sonra ilk dəfə olaraq rəsmi qaydada bu bayrağı Ulu Öndər Heydər Əliyev Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sessiyasında rəsmi dövlət bayrağı kimi qaldırıb. Milli liderin ikinci dəfə Azərbaycana qayıdışından sonra ölkədə yeni inkişaf mərhələsi başladığını deyən prezident İlham Əliyev bu inkişafın davam etdiyini diqqətə çatdırıb. Bildirib ki, ölkədə iqtisadi və sosial sahə ilə yanaşı hərbi qüdrətin artırılması da prioritet məsələdir. Biz müharibə şəraitində yaşayırıq, müharibə hələ bitməyib və belə olan halda hərbi potensialımızın gücləndirilməsi əsas prioritet məsələlərdən biri olmalıdır və bu istiqamətdə çox ciddi addımlar atılıb. Deyə bilərəm ki, son illərdə hərbi hissələrimizin 80%-i tamamilə yenidən qurulub və növbəti illərdə qalan, hələ də təmirə ehtiyacı olan hərbi hissələri də təmin ediləcəkdir. Azərbaycan bugün çox güclü hərbi potensiala malikdir, ancaq bundan sonra da bu istiqamətdə praktiki addımlar atılacaq. Bizim prinsipial mövqeyimiz dəyişməz olaraq qalır, bu mövqədən biz dönməyəcəyik, yalnız münaqişə ölkəmizin ərazi bütövlüyü çərçivəsində öz həlli tapmalıdır və müvafiq beynəlxalq təşkilatların qərar qətnamələri icra edilməlidir. Bizim qarşımızda bir çox vəzifələr dayanır, deyən prezident qeyd edib ki, bunun ən önəmlisi Azərbaycanın öz müstəqil siyasətini aparmasıdır. Xalqımız ancaq müstəqillik şəraitində inkişaf edə bilər. Biz əsrlər boyu müstəqillikdən məhrum idik və öz seçimimizi edə bilmirdik. Bugün biz xoşbəxtik ki, müstəqil ölkə kimi, azad xalq kimi yaşayırıq. Taleyimiz öz əlimizdədir və müstəqilimizin qorunması, möhkəmlənməsi ən vacib məsələlərdən biridir. 1918-ci ildə qurulmuş Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 ay yaşadı. Müstəqil Azərbaycan, Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. Və onların niyyətlərini biz həyatda təmin etdik, həyata keçirdik. Əminəm ki, müstəqillik yolunda bizim inkişafımız davamlı olacaq, uğurlu olacaq və Azərbaycan dövlət müstəqilliyi əbədi olacaq.